İsrail Müdafiə Ordusu döyüş təyyarələri sayəsində yaxın şərqin istənilən yerinə çata bilir. Bunu İsrail Müdafiə Qüvvələrinin Baş Qərargah rəisi Herzi Halevi bildirib ki, o F-35-lər və quru qoşunlardan birgə səylərini təqdir edərək qüvvələr arasında güclü əlaqənin olduğunu vurğulayıb. Qeyd edək ki, İsrail mediası qoşunların bazar ertəsi və ya çərşənbə axşamı qəzaya daxil olacağını bildirib. Artıq bir aydır ki, müharibədəyik. Biz Həmasa və onun rəhbərliyinə zərbə vurur. Komandirlərini və terrorçularını hədəfə alırıq. Biz Həmasın qəzadakı infrastrukturunu məhv edirik və digər əraziləri vurmağa da daim hazırıq. Bu baza yaxın şərqin istənilən bölgəsinə zərbə indirə bilər. Təsadüfən mən indi 140-cı eskadranın F-35 qırıcısının 200 metr aralıqda olan qüvvələrə hava dəstəyini gördüm. Bunu əvvəllər etməmişik. Ağır silahlarla qüvvələrin və qırıcıların arasındakı hava-yer əlaqəsinin həmişə möhkəm olduğunu bilirdik. İndi isə düşündüyümüzdən qat-qat güclü olduğunu görürük.